İyunun 25-inə gözlənilən hava proqnozu açıqlandı. Meteoroloji xidmətindən verilən məlumata görə Bakıda Vabçuron yarımadasında dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 19-24 dərəcə isti, gündüz 25-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara-bir yağış yağacağı, şimşək çaqacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Ara-bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə isti, gündüz 29-34 dərəcə isti. Dağlarda gecə 9-14 dərəcə isti, gündüz 14-17 dərəcə isti olacaq.